Bizim kino sferasında ister rejissörler olsun, ister aktörler olsun, prodüserler farkı yoktu. Hamı bilir ki, Azerbaycan'da en cesaretli aktrisa benim. Benim çekilmeye cesaret ettiğim obrazlara helem insanlar okey verebilmirler. Son çekildiğim film Ses filmi. Orada açık öpüş sahnesi var benim. YouTube'da yazırlar ki filmin altından, nəhayət ki bizdə də belə filmlər, seriallar çəkilməyə başladı. Nəhayət ki bizim aktrisalarda artıq o bariyerlərə aşdı. Nəhayət bizimkilər də irəli getməyə çalışırlar. Amma TikTok ya Instagram'da həmin səhnələr paylaşılanda başlayırlar ağızlarına gələn yazmağa ki, ay nə bilim, bunların yiyəsi yoxdur, ay nə bilim, ağızlarına gələni danışırlar. Məsələn, xarici aktrisalar açıq-saçıq geyim giyinəndə hamı der ki, wow, nə gözəldir, nə gözəl bədəni var, bizimkilər belə geyinmir. Biz giyinəndə, qısa giyinəndə, ya kürəyə açıq olanda, ya da ki, baxırsan ki, ümumi geyim bağlı geyimdir, bir balaca yarğı var, razrez var. Başlayırlar ağızlarına gələni danışmağa ki, bu nə geyimdir, özlərini qoyublar küçəyə, nə bilim nə. Yəni, mənə bu şeylər çatmır. Və bir də gələn bizim sahədən olan insanlar haqqında danışaq. Tək bizim sahədə deməyək, ümumiyyətlə, insanlarda bir qəribə fikir formalaşıb ki, bu aktrisadsa ancaq aktrisalıq eləməlidir. Mənə deyirlər ki, ay Arzu, sən aktrisasan elə aktrisalıq bu elə də, niyə müğənnilik eləyirsən? Hər öz işi ilə məşğul olsun, nə bilim nə. Və bunları da deyənlərdə öz bədənlərinin üstünə qiymət qoyub satışa çıxaranlardılar. Hansı ki, nə bilim, biri deyir, 2 saata 2500-ə çıxır, nə bilim, gecəsi 1500-ə, nə bilim, 1 saatı 500 manata. Gedin öz canınızın dərdini çəkin də. Özləri öz bədənlərini satışa qoyurlar. Deyək ki, məsələn, ya ancaq aktrisalıq eləyirlər, ya sırf prodüserlıq eləyirlər, ya sırf aparıcılıq eləyirlər. Bundan danışmır heç kim. Mənim birincisi, mən 23 il rəqslə məşğul olmuşam Azərbaycan Milli və Qafqaz rəqsləri ilə. Aldığım travmadan sonra o rəqsi atmışam. Mən keçmiş rəqqasiyam, aparıcılıq edirəm, aktrisaya müğənniyə edirəm. Mən ən azından səsim var deyə, çox müğənnidən də gözəl səsim var. Mənim səsim var, oxuyuram, pulumu qazanıram. Sizin kimi bədənimin üstünə qiymət qoyub, özümü satışa çıxarmamışam ki, min şükür olsun. Ona görə də hamı birinci öz balağının altına baxsın, sonra ona buna söz atsınlar.